Necəf bəy, bir məsələyə də aydınlıq gətirin. Bilmem, təcrübənizdə belə şey rast gəlmişsiniz yoxsa yox. İndi iri supermarketlərin qarşısında, eyni zamanda bəzən şəhərdə kimsə yaxınlaşır adama və səni tanıdığını deyir və müəyyən mənada söhbət edir. Axırda 5-10 manata ehtiyacı olduğunu deyir ki, evə çörək almaq istəyirəm, pulum yoxdur, maaş əl almamışam və s. və ilaxır. Amma söhbət eləyəndə təxmin edirsən ki, bu adam bu 5 manatı, 10 manatı nə üçün istəyir səndən. Bu cür adamların izi ilə də gedib o narko tacirlərin və ya bunun satışı ilə məşğul olan adamların yanına düşmək mümkündür yoxsa yox? Polis əməkdaşı... Bəlkə də bu bir sirdir, mümkündürsə danışaq, mümkün deyilsə danışmayaq. Əməliyyat sirri təşkil edən məsələlər var. Ancaq elə hallar var ki, biz ictimaiyyəti bu məsələlərlə bağlı məlumatlandırırıq. Hansı ki, ən kiçik məqamlar belə, siz qeyd etdiyiniz məqam bir növüdür, ola bilər. Hər hansı bir... Bəlkə sizin özünüzə də mülki formada olanda yaxınlaşan olub, bilmirəm. Xeyr, yaxınlaşan olmayıb. Belə deyim ki, kiçik bir məqam belə polis əməkdaşları tərəfindən yoxlanılır. Bu belə ola bilir. Kiçik çəkidə 1-2 qram narkotik vasitələrin qanunsuz dövriyyədən çıxarılmasından pillə-pillə, hissə-hissə daha bir iri narkotacirin yaxalanması və onda olan narkotik maddələrin qanunsuz dövriyyədən çıxarılması məsələsi öz əksini tapır. Bir məsələni də qeyd etmək istəyirəm ki, xüsus olaraq bəzi vətəndaşlarımız bizə olunan müraciətlər də olur bu məsələ ilə bağlı. Sosial şəbəkələr də biz izləyirik, orada qeyd edirlər. Görə bildirirlər ki, biz polis əməkdaşları müəyyən şəxslər var ki, həmin şəxslər narkotiklərinin satışı ilə məşğuldur. Ancaq onlar tutulmur, saxlanılmır, onlar barəsində hər hansı bir tədbir görülmür. Vətəndaşlarımız bilsinlər ki, narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan elə bir şəxs ola bilməz ki, ölkə ərazisində o toxunulmaz olsun. Həmin şəxs əgər narkotikin qanunsuz dövriyyəsi ilə məşğulsa, cəmiyyətimizə zərər yetirirsə, həmin şəxs müəyyən vaxtda uğurlu keçirilən əməliyyat tədbiri nəticəsində saxlanılaraq onun barəsində müvafiq qanuna uyğun tədbir görüləcəkdir. Bundan əmin olsunlar.